Sayqa ilə verilişini Artek Plasterlarının, Bompani Məişət Avadanlıqlarının, Andromed Klinikasının, Düyməci Jurnalının və azmedia.az saytının sponsorluğu ilə izləyirsiniz. Elnar Xəlilov küsüb ölkəni tərk etdi. Moskvaya küsdüm getdi. 1000 manata başladım işləməyə. Halal pul qazandım. Sərbəstlik müğənnini uçuruma apara bilərmi? Çox əhəmiyyət verməmişəm. Özümüz işlədirik. Öz cızığımdan çıxmayacağam. Məhv eləyir harda. Həkim məsləhəti. İltihab proseslərdən olur. Bir azdan sayqa ilə. Təşəkkürlər və Qərbi Azərbaycan qrupu, əlbəttə ki, coşqun. Necəsiz? Salam, hər vaxtınız xeyir, Sayqa xanım. Və burada sizi görməyimizə şad oldum, tamaşaçılar. Elə bil, mən səni görməyimə şad oldum, e? Hə? Təbii ki, qarşılıqlıdır da, hər şey qarşılıqlıdır. Beləliklə, ilk olaraq studiyamıza çox dəyərli bir dostumu dəvət eləmək istəyirəm. Və hazırsınızmı? Hazırsınızsa, çox böyük məmnuniyyətlə də mən dostumu dəvət eləmək istəyirəm, Elnar Xəlilov! Xoş gördük səni. Var olasın. Mən demişəm də, hər dəfə hər hansı bir yeni ifa etdiyi mahnı, yeni təqdim edəcəyi mahnı mütləq sayqa ilə proqramda olmalıdır.
Teşekkürler. Teşekkürler ama elə verilişin içində də bir anons edeyim ki, az sonra qonaqlarımız hamısı gəldikdən sonra ilk dəfə olaraq bizdə ekskluziv gözəl bir mahnını da təqdim edəcəksən. İnşallah. Qonaqlarımdan biri Qadınlar Bayramına əlaqədar xanımlar üçün gözəl bir mahnı da hazırlayıb. Bu Vüsal Kədərlidir. Amma kədərli olmayacaq bugün. Amma demişdi ki, o demişdi gələn verilişdə adımı dəyişəcəm. Hə, görə indi dəyişib ya yox. Kədərli yox. Vüsal Şən. Salam. Vüsal, hoş gəlmişsən. Nə gözəl güllərdir. Ay Vüsal, təşəkkür edirəm. Çox sağ olun. Düzdür, sizə söz vermişdim, inşallah. Ha, kədərdən uzaq olacaq. Bu səfərli üzüllü sayın, hələli kədərliyəm. Hələli kədərli sayın. Amma mahnımız şəndir. Atanmadı, nə deyir o adı? Gözəl mahnı gələcək bütün Azərbaycan xanımlarında. O söz verib mənə, mən inanıram ki, sözümün üstündə duracaq. Bir gözəl mahnı ilə. Sevinir xanımlar 8 martda Sevinsin hər xanım bu gözəl həyatda Sevinir xanımlar 8 martda Sevinsin hər xanım bu gözəl həyatda Sevib sevilənlər mehriban olsun Əsası sevgidir bu kainatda Sevib sevilənlər mehriban olsun Əsası sevgidir bu kainatda Aşı göz yarını təbrik eyləsin Sevirəm sevgilim səni söyləsin Aşı göz yarını təbrik eyləsin Sevirəm sevgilim səni söyləsin Döyünsün ürəklər hər zaman qoşa Yaşasın sevənlər verib baş başa Döyünsün ürəklər hər zaman qoşa Yaşasın sevənlər verib baş başa Bayramınız mübarək, əziz xanımlar Bu bayram sizindir tək, əziz xanımlar Bayramınız mübarək, əziz xanımlar Bu bayram sizindir tək, əziz xanımlar Martda dərdin unutsun Sevib sevilənlər əl-ələ tutsun Bu 8 martda dərdin unutsun Bu bayram hər kəsə sevinc gətirsin Sevənlər arzuya istəyə çatsın Bu bayram hər kəsə sevinc gətirsin Sevənlər arzuya istəyə çatsın Aşı göz yarını təbrik eyləsin Sevirəm sevgilim səni söyləsin Aşı göz yarını təbrik eyləsin Sevirəm sevgilim səni söyləsin Döyünsün ürəklər hər zaman qoşa Yaşasın sevənlər verib baş başa Döyünsün ürəklər hər zaman qoşa Yaşasın sevənlər verib baş başa Bayramınız mübarək, əziz xanımlar Bu bayram sizindir tək, əziz xanımlar Bayramınız mübarək, əziz xanımlar Bu bayram sizindir tək, əziz xanımlar Təşəkkürlər, təşəkkürlər və bütün xanımların adından təşəkkür edirəm. Çox sağ olun. Buyur, əyləş və növbəti bir qonağımı dəvət eləmək istəyirəm. Bu xanımdır. Bax, xanımlar haqqında ifa eləyəndən sonra mütləq bir xanımı dəvət eləmək lazımdır. Xanım gözəl bir müğənnimizdir.
O da Sima Nəsirova. Buyurun. Hoş gelmişsin Simo. Ben sen çoktan da görmürdüm. Bəli, artık ve gördüm. Çok sevindim. Çok sağ olun. Ben de sizi gördüm. Çok sevindim. Həqiqətən qonaqlarımızı da salamıyorum. Teşekkür ederim. İzleyen tamaşaçılarımızı teşekkür ederim. Ben sana mikrofonu vereyim. İlk olarak mahnını ifa ile sonra söhbət eləyəcəyiz. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex ağrısız hərəkət. Apteklərdən soruşun. Müxtəlif cür tort və şirniyyatların tək ünvanı bal şəkərdədir. Hər növ tortlar, şirniyyatlar, isti yeməklər, dönər və sendviçlərin sifarişinin çatdırılmasının təşkilini bal şəkərə həval edin. Ünvan Atatürk Prospekti 47, telefonlar 070-331-75-85, 012-561-25-72. Bombani bir İtalyan brendidir. Kubmetr çekme gücü. Qaz kəsildiyi zaman öz nəzarəti var ki, həmin dəqiqə bu öz nəzarətində saxlayır. Parçalanmayan poladdan olan bax bu cür sobaları, kombinləri məhz bax buradan əldə edə bilərsiniz. Burada evinizin dizaynına uyğun modern və klasik üslubda istənilən əşyanı əldə edə bilərsiniz. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasiyentlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050-747-5757, 055-680-2492.
istesen yeniden sevesim gelir ama fikrimden tez taşınırım. Üzümden gözümden düşen bir parça öz evimde sanki garipsemişem. Elini çekip öptüğüm sırça duyarak onları da kestirmişem. Teşekkürler Eyler. Doğrudan da ben bir neçə il bundan öncə elə son dəfə səni gördüyümdə deyim ki heç nə dəyişilmir. Əksinə daha da gözəl olmuşsan çox qız. Çox sağ olun. Siz də gözəlsiniz. Təşəkkür edirəm. Və biz təqdim elədik qonağımızı dəvət elədik. Bu deməli Sima Nəsirova idi. Amma indi dəvət eləyəcəyim qonağın adı isə Rüstəm Nəsirdir. Gəlmisən. Xoş gününüzə buyurun. Və mən istərdim ki ilk olaraq mahnını ifa edəsən, sonra əyləşək söhbət edək. Buyur. Tez duran tez evlənə, uduzma ir məsələn. Keçirmə 30 yaşı, geri gəlmir yenidən. Şadlıqda qəmni unut, toyunda bir arzu tut. Sevdiyini sevgilinə, bugün etməsən sübut. Bugün sən evlənirsən, subaylığın daşını yatırsan. Sevdiyində qovuşursan, arzularına çatırsan. Bugün sən evlənirsən, subaylığın daşını yatırsan. Sevdiyində qovuşursan, arzularına çatırsan. Bekarlığının həyatında var qadın. Ola bilməz heç ki sənə ondan da yaxın. Vüsalə çatmağının səbəbi alın yazın. İsmət imiş bugünə sənin toyun nişanın. Bugün sən evlənirsən, subaylığın daşını yatırsan. Sevdiyində qovuşursan, arzularına çatırsan. Bugün sən evlənirsən, subaylığın daşını yatırsan. Sevdiyində qovuşursan, arzularına çatırsan. Sevinin, bəyimizin şad günüdür, əl-ələ yallı gedin. Gəlir oğlan adamı, qız evin xoş məramı. Desin mübarəkdir, bir yerdə bir cahamı. Bugün sən evlənirsən, subaylığın daşını yatırsan. Sevdiyində qovuşursan,
kavuşursa, arzularına çatırsa, bugün sen evlenirsen, subaylığın taşını yatırsan, sevdiğinde kavuşursa, arzularına çatırsa. Teşekkür ederim. Bana çok maraklıydı. Bu mahnının müellifleri kimlerdi? Mahnının müellifleri sözlerinin musiqisi özümə məxsusdur. Aha. Aranjmanı Samir Cabbarova məxsusdur. Bizim gözəl müğənnimiz Samir Cabbarova. Hə, lap yaxşı. Təşəkkür edirəm. Siz ümumiyyətli müğənnisiniz yoxsa meyxanaçı? Musiqili meyxanadır məndə. İndi arada bir mahnılara da müraciət edirəm. Bir dənə şey maraqlıdır. Bu nəyə görə meyxana ilə səhnəyə gələnlər sonradan bu reklamla əlaqədardır. Sonra deyirlər ki, yox, mən meyxanaçı deyiləm, mən musiqili meyxana ilə məşğulam. Kimə verirsiniz? Mən sizə deyirəm. Ümumiyyətlə... Çünki mən birinci sənin fikrini almaq istəyirəm. Mən əslində o meyxanaçıları qınamıram. Bu günlərə gər cəmiyyət deyirsə, mənə musiqili meyxana ver, nə oldu sənə, nə oldu böylə səpkili bir meyxana təqdim elə mənə, məcburdurlar. Deyir, gözə almalısan ki, mən öz cızığımdan çıxmayacam. Budur, Günzadə Ağayevə kimi. Bəli. Necə başladısa, o səpkidə elə də getdi. Elə də gedir. Yəni, öz də o oxuyan ya, vaxtı heç... Yəsirdə Rəhbərzadə, necədirsə elə gedir. Oxuyan vaxtı inanın ki, cazı heç kim qulaq asmırdı. Bəli. Amma özünü sevdi. Oxuyan vaxtı inanın, cazı heç kim sevmirdi. Sevənlər də qonşum qulaq asır deyə qulaq asırdı. İnanın səmiyyətimə. Yəni, sevənlər var idi, sadəcə olaraq az insanlar. Yəni, ya tutmalısan, ac qalmalısan. Aha. Və yaxud da başqa yerdə biznesin olmalıdır, gəlirin sənin oradan gəlməlidir, sən də öz istəyi boxmalısın. Hörmətli bizim kədərli qonağımız. O qədər deyəcəm axı. Özə gülməyə də maraqlıdır. Özə çox qəribədir ki, ötən proqramda da, Elnar, siz ikiniz də eyni gəlmişdiniz. Mən onu deyirəm, o verilişdə demişdi ki, gəlin verilişdə mənim adım kədərli olmayacaq. Daha doğrusu ləqəbim. Ləqəbim kədərli olmayacaq. Mən də dedim ki, Vüsal Şən artıq qoy. Pozitiv, pozitiv. Aha, niyə? Bir dəqiq. Yəni, xəllu burada olduğunu üçün ki, gördüm, şad oldum həqiqətən də. Var olar. Elə qaldı təxəllüs. Bu səfərli üzülür. Hələlik bu səfərli yenə davam edəcək də. Sima, səndə işlər necədir? Sən niyə yoxsan? Çünki bir neçə il bundan qabaq verilişlərə çıxırdın, proqramlara çıxırdın, hansısa şov proqramlarda da görürdük səni, toylarda tez-tez rastlaşırdıq, yeni mahnılar hazırlayırdın. Sonra birdən-birə eşitdim ki, getdim Moskvaya. Hə, yox, Moskvaya gedib gəldim, mən yenə efirlərə çıxdım, sadəcə rast gəlmədik, yəni üzləşmədik. Hə, qarşılaşmadıq. Qarşılaşmadıq. Amma haradasa 6 aydır, yəni sükutdur məndə, saxlamışdım efirləri, indi yenə... Başlamışam. Yəni ki, bu fasilələrlə gedirsən. Səncə bu fasilələr elədiyin hər şeyi məhv eləmirmi? Məhv eləyir haradasa. Bax, elə Elnar Xəlilov. Getdi Moskvaya, burada yetərincə artıq müsabiqədən sonra yetərincə tanınırdı. Getdi Moskvaya və bununla da bitdi. Düzdür. Mən incidim getdim. İncidim getdim, bilirəm. Amma hələ bilmək olmaz Sima nə üçün getdi. Yox. Onu hələ araşdıracaq. Maddiyyat deyir də, insan deyir ki, maddiyyat. Amma sonra sən döndün, çətin olsa da dözdün.
Amma istədiyimə açıq deyim ki, hər şey olacağına varır. Mən bunu çox yerdə, demək olar ki, nadir yerlərdə səsləndirmişəm. Amma efir qarşısında səsləndirməmişəm. Mən Moskvaya küstüm getdim. Çünki başqa söhbətlər oldu. Bu hansı ki show biznesdə, nə bilim, ayaq dartmalar zat, iyrəndim getdim. Və sonra qayıdanda da mən biznes adamı idim, mən iş adamı idim. İl yarımda yenə mahnı oxumurdum. Sadəcə olaraq o dostlarım tərəfindən o biznes batırılandan sonra açıq deyirəm, restoranların birinə 20 manata başladım işləməyə. Vallahi deyirəm. Sırf dolanışığım üçün, ha, yəni ac qalmayım. Nə yaxşı da qayıtmışam. Hə, nə yaxşı da qayıtmışam. Sırf borcumu qaytarmaq üçün müğənniyə yenidən başladım. Açıq deyirəm. Amma ondan sonra da artıq öz üzərimdə dayandım, öz ayağım üstünə qalxdım. Bu günləri show biznesdə 100 nəfərin 99-undan yaxşı pul qazanıram. Yəni onu deyim. Məşkül. Halal pul qazansın. 20 manatla qazansın. Amma kimisə papağını yerə salmasın. Vallah deyirəm, o daha, yenə deyirəm, show biznesdə həm fakturası, həm səs bəxtlər ifa elədi, yarım tonluqlarla orada, məsəl üçün, fintlər göstərdi də, deyək ki, 99% müğənni məsəl üçün onu eləyə bilməz. Bu günləri asant yol tapılıb, həqiqətən asant yol tapılıb ki, rahatlıqla, gedin mahnı oxuyum. İki dənə də padruqası qırağında, sən nə bir şey oxuyursan? Yox, boşandığından əlavə, boşandığında ki, mal mülk bölgüsü olur, deyir, o evi satacam və onu verəcəm reklama və salam. Amma şeydir, hörmətli, kədərli, səndə necədir vəziyyət? Yaxşı, şükür, Allah çox sağ ol. Yəni, ifa eləmək üçün, mahnılar hazırlamaq üçün başqa bizneslə məşğulsan, yoxsa elə toylarla? Yox, başqa iş çalışdığım bir restoran var, özümüz yəni işlədiyimiz. Yəni, musiqi üzərində? Bəli, musiqi üzərində də o da, yəni özümüz işlədirik. İfa elədiyim mahnı təzə bir mahnıdır elə. Ben bildim, ekskluziv idi. Sözləri musiqi sözümə aiddi, aranjmanda loğman qalmışız. Növbəti musiqi cavanlığım adı bir mahnıdır inşallah. Bunun da sözləri musiqi sözümə aiddi. Elnar Xəlilov küsüb ölkəni tərk etdi. Moskvaya küsdüm getdi. Sərbəstlik müğənnini uçuruma apara bilərmi? Çox əhəmiyyət verməmişəm. Həkim məsləhəti. İltihab proseslərdən olur. Bir azdan sayqa ilə. Bombani bir italyan brendidir. Kubmetr çəkmə gücü. Qaz kəsildiyi zaman öz nəzarəti var ki, həmin dəqiqə bu öz nəzarətində saxlayır. Parçalanmayan poladdan olan bax, bu cür sobaları, kombinləri məhz bax, buradan əldə edə bilərsiniz. Burada evinizin dizaynına uyğun modern və klasik üslubda istənilən əşyanı əldə edə bilərsiniz. Hər gün eyni xəbər saytlarına daxil olmaqdan bezmisiniz? Yazılan yanlış xəbərlər sizi məyus edir? O zaman sizi ən son xəbərlərin tək ünvanı olan Azmedia Az saytına dəvət edirik. Siyasətdən, şov biznesə, müharibədən, cinayətə, sağlamlıqdan, texnologiyaya, idmandan, valyutaya, məlumatlanmaq istədiyiniz hər bir mövzuda sizə kömək edə biləcək tək sayt. Oğlanlar və qızlar, xəbəriniz var, Düyməcik Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəlik jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməcik oxuyun, jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasiyentlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən ali dərəcəli
dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050 747 57 57 055 680 24 92. Hər gecələr düşür yada cavanlığın, deyib ki tez getdi badə cavanlığın. Hər gecələr düşür yada cavanlığın, deyib ki tez getdi badə cavanlığın. Cavanlığım, heyf ki tez getdi badə cavanlığım.
Sən cavanlığı elə keçirt ki, hər gecə artıq fikirləşməyəsən. Evləndin mi, evlisən mi? Xeyr, subayım mən. Bugünkü qonaqlarım hamısı subaydır. Sən bizim düyməci jurnalını vərəqləyirsən, yaman oxuyursan. Özdə ki, mən sizə deyim, mən orada gördüm. Bax, bunu oxuyurdu. Bax, bunu əslində, oxuyurdu. Bax, açıq sizə deyirəm də. Mənim yaddaşımla bağlı, Sayqa. Bu qonaqlı oxuyurdu. Və bir dəqiqə sən, mən sənə deyim. Mənim yaddaşımla bağlı, açıq deyim ki, sizə çox yüksək olub həmişə. Bəli. Onu bir dəfə oxudum, sadəcə olaraq hər kəs bir aspektdən baxır. Onun yazarı kimdirsə, möhtəşəm yazıb. Mən də sizə deyim, bu uşaqlar üçündür. 2 yaşdan 12 yaşa qədərdir. Burada rəylənmələr filanlar var. Burada həm də görürsünüz, krossvordlar da var. Və eyni zamanda ingilis, rus dillərində də öyrənmək istəyəndə, burada öyrənmək üçün, artıq hazırlaşmaq üçün də çox gözəl imkanlar var. Sifariş verirsən. Heç lazım deyil haradan salmaq. 4 azeyindir. Sifariş verirsən, nömrələr artıq gördüyünüz kimi belə ekranda var. Zəhmət olmasa bu nömrələri zəng eləyirsiniz. 4 azeynə sizə evə çatdırırlar. Bunu verim sənə. Amma birinci hekayəni oxudum. Aha. Oxudum. Mən başqa aspektdən baxdım o məsələyə. Hansı? Burada deyir ki, balaca ördək özünə dost axtarırdı. Balaca olduğu üçün tək olub, həmcə yolda da tək gedir və anidən arxasına çönür ki, qaraltı var. Sənim öz kölgəsi imiş və düşünür ki, artıq mən tək deyiləm, mənim dostum var. Kölgəsinlə dostlaşmağa başlayır, amma düz deyə rastlaşır ki, o danışa bilmir falan filan. Getdikcə qarşısına sıçan çıxır, sıçan deyir ki, bəs gəl dost olaq, deyir, yox, mənim dostum var. Biraz da gedir qabağa, cücə çıxır, deyir ki, bəs gəl dost olaq, deyir, yox, mənim dostum var. Hamı dedir, köbut cavab verir. Anidən bunu görən günəş buludun arxasında gizlənməyə başlayır. Nə olur, o kölgəsini itirmiş oldu. Yəni, həyat da bu belədir. Nə isə o dəyəri olmayan bir şeydən ötürü yaxınlarımızı üzə bilirik. Kölgə də hansı ki, cansız bir şeydir daha, yəni. Şovbiznesdə belə bir... Olur, şovbiznes 80% elədir. Hansı ki, yola çıxırsan, bir də görürsən, yoxdur. Hara getdin? Yəni, həqiqətən elədir. Elə bir kölgə kimidirlər də, gün belə bulduğun arxasına gedəndə onlar yoxa çıxır. Mən həqiqətən də sənin düşüncələrinə hər zaman hörmətlə yanaşmışam və yenə də hörmətlə yanaşıram. Çünki doğrudan da bəlkə də bir çoxların görünmədiyi tərəf, bəlkə də elə onu yazan elə düşünübdür, amma uşaqlar üçün. Və bunu da Sima sənə vermək istəyirəm, buyur. Təşəkkür edirəm Pomponi şirkətinə, belə bir gözəl şirniyyat veribdir. Bu taxta qutudur, sadəcə olaraq üzərində olan, onların doğrudan satışda olan mətbəx ləvazimatlarının şəkilləridir. Həqiqətən də çox gözəldir. Baxsan ki, adi bir şirniyyatı, amma özü özlüyündə də həm də qeyri-adi. Hədiyəlik də, qutusu da. Hədiyə vermək olar. Həlbəttə. Gözəl qutusu var. Bəli, ona görə hədiyə ver. Ona görə də hədiyə verir. Qutusu gözəldir, hədiyə ver. Mən istərdim ki, bax, sən bu hədiyələr hamısı gəldi gedərdi. Amma yazdığın mahnılar, hazırladığın ifalar... Bax, bunlar qalıcıdır. Ona görə də mən istəyərəm, ekskluziv olaraq ilk dəfə Sayqa ilə proqramında Elnar Xəlilovdan yeni mahnısını dinləyək. Bütün mahnılarım olduğu kimi, bunun da sözlər və musiqisi, hətta aranjman özümə aiddir.
bildiyiniz kimi mənim özümün aranjman studiyam var. Bəli. Bütün işlerimi orada özüm eləyirəm. Və səs yazmanı İmran var, hər kəs bütün show biznes tanıyır. İmran deyil, Alim Qasımovun studiyasıdır. Bəli. Səsi də orada mix mastering olundu. Düşünürəm ki, azı məcnun qədər sevilər. İnşallah, buyur, mikrofon də, oradadır. İkisini də yazarız özüməm. Aha, buyur əzim. Elnar Xəlilov küsüb ölkəni tərk etdi. Moskvaya küsdüm getdi. Sərbəstlik müğənnini uçuruma apara bilərmi? Çox əhəmiyyət verməmişəm. Həkim məsləhəti. İltihab proseslərdən olur. Birazdan sayqı ilə. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə dək isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex – ağrısız hərəkət. Apteklərdən soruşun. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən ali dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050-747-5757, 055-680-2492. Məndə maraqlıdır ki, sizin bax, birinci oxuduğunuz mahnıya baxış nə qədər idi? Məndə, Sayıva xanım, mən ümumiyyətlə mahnı çıxardanda çox ətrafımda, dostum, danışım da mənə deyir, verək yayıma, reklamı. Mən heç vaxt ona illərdə, əhəmiyyət vermişsiniz. Heç vaxt əhəmiyyət verməmişəm. Öz kanalıma atmışam. Orada da baxış zəif olur. Hə? Atmıram ora bura. Elə isə buyur növbəti mahnını ifa eləyim. Bəlkə sayqı ilə olan səhifədə paylaşaq, biraz atsın. Bir söz demək istəyərdim. Buyur. Bu mahnını həsr elədim. Gözəl dostum, dünyasını dəyişmiş. Allah rəhmət. Aktrisa, ölənlər bizə rəhmət. Aktrisa və gözəl aparıcımız Ceyran Nərmanı həsr eləmişəm. Allah rəhmət eləsin. İnşallah onu ifa eləmək istəyəm. Buyur. İnsanlığın tacısan, torpağına quşusan, öləsi deyildiniz, yoxluğun gəlmir asan. Bəxtin olmayan bacım, sənə var ehtiyacım, getdin əlaçsızam, daha yoxdur əlacım. Bəxtin olmayan bacım, sənə var ehtiyacım, getdin əlaçsızam, daha yoxdur əlacım. Son nəfəsi bitirdi dünyasını, zalım fələk ceyranı aldı getdi. Cavan yaşda itirdi dünyasını, Tanrı sənə bəxş eləsin cənnəti. Qazanır, heç yox idi düşməni. Ölümün kədər mənə, yalvarıram Tanrı sənə. Nə olar qovuşdurasan ceyranı cənnətinə. Ölümün kədər mənə, yalvarıram Tanrı sənə.
nurlar qovuşdurasan ceyranı cənnətinə. Son nəfəsi bitirdi dünyasını, zalım fələk ceyranı aldı getdi. Cavan yaşda itirdi dünyasını, Tanrı sənə bəxş eləsin cənnəti. Rol oynamısan, verilişlər aparmısan, yox tayım bərabərin, adınla ucalmısan, yaxşılıq eyləmisən, əvəzin görməmisən, kimin üçün ölsən də, bizim üçün ölməmisən, yaxşılıq eyləmisən, əvəzin görməmisən, kimin üçün ölsən də, bizim üçün ölməmisən. Son nəfəsi bitirdi dünyasını, zalım fələk ceyranı aldı getdi. Cavan yaşda itirdi dünyasını, Tanrı sənə bəxş eləsin cənnəti. Allah gənə rəhmət eləsin. Allah ölənləmizə rəhmət eləsin. Mahnı eksklüziv mahnı idi. Heç bir yayımada olmayıb deyidim. Allah ölənləmizə rəhmət eləsin. Gözəl insan idi, gözəl dostumuz idi. Və onu qeyd edeyim ki, orada bir söz vardı. Dediniz ki, bəlkə də kimlər üçünsə öləcək, amma bizim üçün ölməyib. Hər zaman sağdır. Hər zaman o şıltaq təbəssümü üzündədir. Belə deyək, isidici, ağrı kəsici plastırlardan danışmaq istəyirik. Çünki bu ağrılar oynaq ağrılardır və bu oynaq ağrılarında belə deyək, qolda, beldə və yaxud da ki, bir də görürsünüz, gipsdən sonraki fizioterapiyalar yazılır. Bax, həmin ki, o fizioterapiyalar vaxtı bu fizioterapiyanı əvəz edir. Və onu da demək istəyirəm ki, orada əgər bizdə bir saat filan olursa, baxın, bax, bu, bunun içərisində olan bu plaster vasitəsilə 12 saat ərzində bütün ağrını götürür. İstənilən apteklərdən ala bilərsiniz. Sayğı ilə proqramını izləyənlər artıq bilir ki, hər proqramımızda çox zaman proqramımızın sonuna yaxın biz sağlamlığımızla əlaqədar olaraq mütləq formada bir qonaq dəvət edirik. Bu gün də bizim bir qonağımız var. Elə bəlkə elə sizin də suallarınız ola bilər yəni. Beləklə, mən qonağımı dəvət eləmək istəyirəm. Tibb elmləri namizədi ginekoloq Rajani Demello. Buyurun. Xoş gəlmişsiniz, Rajani xanım. Necəsiz? Yaxşıyım. Siz necəsiz? Təşəkkür edirəm. Biz də yaxşıyıq və sizi səbirsizliklə gözləyirdik. Çünki hər dəfə gələndə hansısa yeni-yeni məlumatlarla gəlirsiniz, yeni-yeni işlərlə gəlirsiniz. Belə ki, bizim proqram təbii ki,
tip proqramı deyil. Amma sadəcə olaraq bizim də borcumuzdur ki, hər dəfə tamaşaçılarımıza nədənsə, belə deyək də, hansısa təhlükənin qarşısını almaq üçün təbliğat xarakterli tamaşaçılarımıza məlumatlar verək. Bu məlumatlar da verdiyinizə görə elə sizə və əlbəttə ki, Hind klinikasına təşəkkür edirəm. Və elə mənim ilk bir sualım var. Belə ki, əvvəla onu deyin görüm. Sizdə o masaj məsələləri var idi. Hansı ki, müalicəvi masajdır və Azərbaycanda tək yeganə olan sizdədir. Ötən dəfə dediniz ki, Hindistandan hazırlanır xüsusi yağlar və Azərbaycana gətirilir ki, burada artıq kimin ki müalicəvi masajlara ehtiyacı var, onlar istifadə eləsin. Vəziyyət necədir bu baxımdan? Gəlibmi? Yaxşıdır, yaxşıdır. Və artıq siz pasiyentləri qəbul edə bilirsinizmi? Martda da inşallah eləyərik. İllərlə müalicə alırlar xanımlarımız var ki, bəylərimizdə, ailələr var ki, onlar illərdir müalicə alırlar, amma bu öz istəklərinə çata bilmirlər. Yəni, övladları olmur. Bu baxımdan artıq siz 900-ə yaxın ailəni xoşbəxt eləmişsiniz. Artıq 900 nə qədər? 603. 806-3. Hə, yəni elə 900-ə yaxın bir şeydir. 663. Ay, sağ ol. 663. Bəli. Onun üçün də mən elə indi sujeti təqdim eləmək istəyirəm. Sujetdən sonra söhbətimizi davam edərik. Nə yaşınız var və neçə ildə evlisiniz? 35 yaşım var. 10 ildə ailə həyat qurmuşam. Necə oldu həkimə gedəsi oldunuz? Nə qədər vaxtdan sonra bildiniz ki, sizdə uşaq, məsələn, boru problemi var, uşaq olmayacaq? Bir müddət gözlədik, təqribən 5-6 ay evliyimizdən gördük ki, evladımız olmur. Sonra qərara gəldi ki, həkimlərə gedək. 10 ildir həkimlərə gedirik, yəni uzun müddətdir. Bir çox həkimdə olmuşuq, bir çox şəhərlərdə, rayonlarda olmuşuq Azərbaycanın. Amma heç bir nəticə olmadı yəni. Problem nədir dedilər? Problemim bir çoxdur mənim olmağına. Yəni, çox müalicə götürdüm. Deməsəm, müalicənin xeyri bir az olmadı ki, yəni övladımız da olmadı, yox, olmadı. 10 il fasilədən sonra Rəcan xanımına gəlirsiniz? 10 il bəli, müalicə götürdük, durmadan müalicə götürdük bir çox həkimlərdə. Sonra bir ailəvi dostumuz məsləhət gördü ki, belə bir klinika var, beləsi bir həkimlər var, burada gələk. Gəldi, indi 5 aydır artıq gəlirəm. Yəni, ən böyük problem boru problemidir, borularım ikisi də bağlıydı. Yəni, artıq heç bir əməliyyat olmadı. Mənə hətta qıraqda əməliyyat da təklif elədilər. Yəni, çox pis vəziyyətdə həkimin üstünə gəldim, məsləhət aldım. Mənə dedi ki, əməliyyat olmayacaq, narahat olma. Yəni, sadəcə burada olan prosedurlar hesabına, yəni artıq borularım açıqdı hər ikisi. Nə qədər vaxt sonra, məsələn, artıq yaxşısınız? Bəli, indi yaxşıyam, problemi yoxdur. İndi digər problemlərim var, indi onu malcə eləyirik. Onlar da olandan sonra inşallah, yəqin ki, evladımız olar. İnşallah. Baxın, elə bu sujətdən də çıxış eləyərək bugünkü daha çox verəcəyim sual budur ki, illərlə övlad sahibi olmaq istəyirlər, arzulayırlar, müalicələrə gedirlər. Toydan sonra bir də görsən, 1 ay, 2 ay, 5 ay, 1 il, 2 il, amma övlad sahibi ola bilmirlər. Vaxtında qoyulmuş, bəlkə də diaqnoz başlanan müalicənin nəticəsi problemin həllini daha asan formada edərdi. Amma bir çox həkimlərdən keçib ayrı-ayrı müalicələr bunu daha da qəlizləşdirməyə gəlir. Amma xanımların daha çox üzləşdiyi problem boru tıxaclığıdır. Baxın, bu niyə baş verir, nədən baş verir? Boru problemlər ola bilər iltihab olunda. İnfeksiyalar olunda da olar, anomaliya da ola bilər, anadan gələndə da olar. Çox az sayda olur o. Yəni, əsas, yəni çox iltihab proseslərdən olur. Baxın, bəzi xanımlar neçə illər hamilə qalmır. Da, endometrioz problemlər olunda da ola bilər. Həmin vaxtda ola bilər. Ola bilər. Kistalar olunda da, yumurta kistalar, böyük olunda da. Bağlamaq, o mekaniciski bağla ola bilər. Baxın, Rəcani xanım, deməli, bəzi xanımlar illər olur ki, müalicə də alır, amma övladı
olmur. Amma bir illərdən sonra şübhələnir. Həlbəttə ki, test edir, pozitiv çıxır. Ondan sonra bəzi gec, bəzən də hətta müraciət də eləyirlər və uzi də amma bəlli olur. Hətta qarın şişməsi filan, yəni hər bir simptomlar hamiləliyi göstərir. Amma uzidən keçəndə bəlli olur ki, belə deyək də, bədəndə döl yoxdur. O, bu siz, boru hamiləliyidir. Da, siz deyirsiniz, o boru hamiləliyidir. Doğrudur bir mu? Var boru sonsuzluq olur, bir var hamiləlik var. Hı-hı. Boru hamiləlik nə hallarda olur? Boru bir balaca keçir. Tam keçmir. Övlad həsrətinə son qoymaq istəyirsinizsə, gedəcəyiniz ünvan şübhəsiz Hind klinikasıdır. 2004-cü ildən Bakı şəhərində fəaliyyət göstərən Hind klinikasında müxtəlif tibbi sahələrdə ixtisaslaşmış həkimlər çalışır. Onların sayəsində minlərcə xəstə Hind klinikasında şəfa tapıb sağalmışdır. Tibb elmləri namizədi. Ginekoloq Dr. Rajani De Mello sonsuzluğu və ginekoloji xəstəlikləri özünə məxsus metodikası ilə müalicə edir. Onun unikal metodikası 2001-ci ildən bəri İngiltərədə, Malayziyada, Cənubi Afrikada, Fransada, Estoniyada və Almaniyada təsdiqlənmişdir. Androloq və damar cərrahı Dr. Ronald De Mello'nun kişi sonsuzluğu, prostatit, uretrit, kişi cinsi zəifliyi müalicələrində unikal metodları var. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şüalara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fizioloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex ağrısız hərəkət. Apteklərdən soruşun. Oğlanlar və qızlar, xəbəriniz var? Düyməci Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəlik jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməci oxuyun. Jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyyə kuponları da var. Hər gün eyni xəbər saytlarına daxil olmaqdan bezmisiniz? Yazılan yanlış xəbərlər sizi məyus edir? O zaman sizi ən son xəbərlərin tək ünvanı olan Azmedia Az saytına dəvət edirik. Siyasətdən şou biznesə, müharibədən cinayətə, sağlamlıqdan texnologiyaya, idmandan valyutaya, məlumatlanmaq istədiyiniz hər bir mövzuda sizə kömək edə biləcək tək sayt. Bu halda yalnız əməliyyat mı vacibdir? No, bir var, dərmandan da eləmək olur var. Aha. Da. No, nə qədər vaxt keçmişdi, neçə həftəlik hamiləlikdi, o hamısına baxmaq lazımdır. Ola bilər, o norm, çox problem olmayanda. Taqda dərmandan nəsə keçirtmək olar. Eləsə mənə çox yoxdur maraqlıdır. Yoxdur da, taqda ki, bax, hamiləlik eləmək lazım. Bu hesab eləyir ki, hamilədir. Amma həkimə gec müraciət eləyir. Gec müraciət eləyəndə və uzidə də bəlli olur ki, bu belə deyək də, uşaqlıqdan kənar olan bir hamiləlikdir. Bu zaman ananı hansı fəsadlar gözləyir? Partlatmaq ola bilər. Çox yəni, təhlükəli səbəb ola bilər. Yəni, hər hansı bir qanaxma, infeksiya filan ola bilir mi? Niyə, infeksiya o qədər problem deyil burada. Burada ana. Ən böyük problem truba partlatmaq. Ana, dərcə, əsli baxa bilməsə, bilməsə, getməsə, o yolmaq vəziyyətdə çıxa bilər. O çox belə təhlükəli. Baxın, hamiləlik sonsuzluqlarından sonra xanımın yenidən hamilə qalması ilə əlaqədar bundan sonra bir müalicə mi lazımdır? Yoxsa rahat yaşada? Mütləq lazımdır. Boru, tamam keçmir, ona görə boru hamiləlik oldu. Əsli, derman, metotreksat belə şeylər var, o dermanlardan bunlar keçirtmək olur. Nə olmayanda
əməliyyat olmaq lazımdır. Amma müalicə mütləq formada lazımdır məncə. Ondan sonra bəs bunun müalicəsi hansı nə qədər çəkir bunun müalicəsi? O belə deyə bilmirik. Ona nə infeksiya var, nə çətinlik var. Aha. Ola bilər əvvəlki operasiyadan sonra o çap oldu, bitişlər oldu, spaykalar. Ha. O şeylərdə nə var, baxmaq lazımdır, ondan müalicə lazımdır. Məsələn, infeksiyalar, iltihab proses müalicə lazımdır. Çana qorqanlarda iltihab proses. Hə, bildim, aydındır. İli açmaq da lazım olur. Baxın, artıq bir aydan çoxdur ki, sizlə burada, belə deyək də, tamaşaçılarımız hansı gənc analar çoxdur, onlara məsləhətlər verirsiniz, ana olmaq istəyənlər var, onlara hansı bir məsləhətləriniz olur. Buna görə də bizə, sizdən əlavə bizə də müraciətlər olur. Burada bizə daha çox zənglərin nəticəsində bu suallar olur ki, baxın, Hind klinikasında təkcə bu sonsuzluqla mübarizəni necə aparırlar? Süni mayalanma ilə, yoxsa təbii yolla? Malicəlik. Malicədən eləyirik. Yəni, süni mayalanma ilə heç bir əlaqəsi yoxdur. Süni mayalanma eləmirik biz. No, süni mayalanma üçün hazır eləyirik, gəsli lazım olsun. Yəni, bu metoddan istifadə edirsinizmi? Nədir, süni mayalanmadan? Süni mayalanmadan sonra da çox daha gəlir bizə. Bizim klinikada süni mayalanma yoxdur. Aha. Biz malicə metodlardan eləyirik. Təbii. Dərmanlardan... Dərmanlardan, proseduralardan, çox proseduralar istifadə edirik. Mənə elə gəlir ki, təkcə bu boru hamiləliyi və yaxud da ki, hamiləlikdən kənar olan, məsələn, bu döl forması filan, bunlardan, yəni uşaqlıq yolunda olanda boru probleminə deyil, amma digər problemlərdən də sonsuzluqlar olur. Çox problem var. Ən çox qarşılaşdığınız hansılardır, nələrdir? İnfeksiyalardır, endokrinə problemlərdir. Bu, 25%, 30%-ə qədər boru sonsuzluq ola bilər. Məsəl üçün, kişilərdə faiz etibarı aşağı olanda sonsuzluq ola bilər. Qadınlarda da var faiz söhbəti. Yumurtalıq inkişaf az olur. Az olanda da. Foliküllər normalla yetişməyəndə. Bu da zəiflik kimi idi də, yumurta zəiflikdir. Bugün bir xəstə gəldi, o 5 dəfə sünni mayalanma eləmişdi. 5 dəfə eləmişdi, bu yanvarda da eləmişdi, olmadı. Biz bugün uzi baxanda çox kiçik olmuşdu yumurta. Prosta fəaliyyət o qədər qarmonlardan sonra biraz problem olur. Həm də ki, Racani xanımın yoldaşı Ronald DeMello androloqdur. Yəni ki, ora müraciət eləyəndə, yəni kişilər də müraciət eləyir, qadınlar da. Yəni, ikisi birlikdə mübarizə aparırlar bu sonsuzluğuna. Bunların təbii yolları nədir? Məsəl üçün, hansı qidaya üstünlük vermək lazımdır ki, belə bir problemlə rastlaşmayaq? Məsələn, indi hamız cavanıq da, ailə qurmamışıq. Nələrə diqqət eləməliyik ki, məsəl üçün, o var ki, maspaliniyəsi o yox. Ən birinci iltihabdan qorumaq lazımdır. Belə deyək də, və sizin elə qonaqlarımıza, eyni zamanda da tamaşaçılarımıza hansı tövsiyəz olardı? Ailə qurdu, həmən mütləq formada uşaq olmalıdır. Mən niyə doğumursan həmsə? Nə oldu, bəlkə qızlandı problem, bəlkə oğlandadır problem. Nə qədər müddət olmalıdır? Valideynlərə müraciətiniz istəyirəm. Onlar biraz gözləmək lazımdır, yoxdur. Çünki burada artıq, belə deyək, sonra da ki, bunların psixoloji problemi yaranır, elə deyilmi? Real müddət nə vaxtdır? Gecət bir il. Hə, bir il, yəni olmamaq normaldır. Heç problem olmazsa, əvvəl bilən problemlər, ginekologiski problem, kişi problem, heç olmazsa, əvvəl heç bilmədi, heç olmadı. İş o 20-25 yaşa qədər olsa, dəcəm olar 28 yaşa qədər olsa, bir il gözləmək olar. Və mən elə bu yerdə tamaşaçılara... Ondan sonra 6 ay... Gözləyəndən sonra uşaq. Artıq müraciət eləmək olar. Yavaş-yavaş. Bax, elə
Övlad həsrətinə son qoymaq istəyirsinizsə, gedəcəyiniz ünvan şübhəsiz ki, Hind klinikasıdır. 2004-cü ildən Bakı şəhərində fəaliyyət göstərən Hind klinikasında müxtəlif tibbi sahələrdə ixtisaslaşmış həkimlər çalışır. Onların sayəsində minlərlə xəstə Hind klinikasında şəfa tapıb. Tibb elmləri namizədi ginekoloq doktor Rajani Demello sonsuzluğa və ginekoloji xəstəliklərin özünə məxsus metodikası ilə müalicə edir və qeyd eləmək istəyirəm ki, Hind klinikası kimlər getmək istəyirsə, ünvanı xatırlatmaq istəyirəm. Balababa Məcidov küçəsi 22B-də yerləşir. Əlavə məlumatlar və yəni telefon və WhatsApp nömrəsi də bundan ibarəti 012-497-1814, 055-316-99-93-93. Yəni ki, sizə müraciət eləsinlər. Ən çox da ki, 055-316-93-93. Bu sizdə çox aktiv olan telefon nömrənizdir. Və bir də onu qeyd eləmək istəyirəm ki, Hind klinikasında təkcə sonsuzluqla mübarizə deyil, digər sağlamlıq problemləri ilə bağlı da həkimlərə müraciət eləmək olar və ana olmaq praktika eləyə bilirik. Bəli, bəli. Çünki sizdə ən son texnologiyalarla hər bir aparatlar da var, həkimlər də var. Azərbaycandan da həkimlər var, digər ölkələrdən də həkimlər var, əsasən Hindistandan da əksər önəm daşıyan sizsiz də. Və buna görə də ana olmaqda hər birimizin, hər bir xanımın belə deyə arzusudur. Bu missiyamızda da sizə uğurlar arzulayırıq. Çünki hər doğulan körpə bizim gələcəyimizdir. Bu sizin şüarınızdır və biz də sizin bu şüarınıza qoşuluruq. Və təşəkkür edirəm ki, bu gündə gəldiniz. Bu gündə çox böyük bir problemlə belə deyə məlumatlandırdınız tamaşaçılarımızı. Mən elə gəlir ki, Elnar da çox gözəl bir sual vermişdi. Hər şey yeniyetməlik dövründən başlayır, subay olan dövründən başlayır və həmin zaman hər kəs özünü soyuqdan da qorumalıdır, belə deyək də, istidən də qorumalıdır. Çünki gələcəyə övlad, əgər övlad sahibi olmaq istəyən hər kəs bunu... savadsızlıqdan olur. Bunlar, cahillikdən. Yəni, biri var... Kimya savadından gedir, mən ondan danışmam, dünya görüşündən gedir. Əlbəttə ki. Yəni, bir ayın evlisidir, məsəl üçün, niyə uşağın olunur, demək problemim var və başlayırlar bir-birlərini soymağa. Yəni, həkim də deyir ki, bir il normal müddətdir də, gözləmə müddəti. Səbir yoxdur. Ay, kompleks var, bizim cavanlarda kompleks var. Mən elə gəlir ki, bax... Bütün dostlarım baxdı, dedə, zürriyyətsiz falan filan. Yo, mən sizə bir şey deyim. Elnar, sadəcə olaraq elə biz bütün bu problemlərin həllinə görə biz Rajani xanımı müraciət edirik ki... Az miqdar deyil, 863 ilə. Əlbəttə. Və üstə gəl öz övladları. Onun üçün də mən elə burada hər kəsə təşəkkür etmək istəyirəm və inanıram ki, siz yenə də gələcəksiniz, daha bir çox başqa problemlərinə hər al qədər. Fürsət şübə əlimə. Elə bir verilişin sonudur. İstəyirsən verilişdən sonra sual verir. Bir dənə onu deyim mən. Uşağın oğlan və qız olmasının bunun hansısa bir ataya, anaya bir aidiyyatı var, yoxsa yox? Ana, ataya. Ataya aidiyyatı var. Çox ailə onun cübatından dağılıb, ona görə sual verdim. Çox vaxt deyir, ana bizə gətirmişdi. Anaya heç bir adiyyatı yoxdur. Orada cinsivəyəsli baxanda XX, X-i ana verir, oğlan üçün də qızı üçün də bərabər verir. Oğlan üçün Y verir ata, X verir qıza. Ona görə, əsli qunaq kimsə olsa... Amma mənə elə gəlir ki, hörmətli tamaşaçılar, mənə elə gəlir ki, ana olmaq, ata olmaq əlbəttə hər birimizin arzusudur. Amma bunun üçün fərq eləməz. İstər oğlan olsun, istər qız olsun. Önəm daşıyan odur ki, vətənimizə, cəmiyyətimizə, xalqımıza yararlı övlad olsun. Və Sima, səndən bir mahnı. Buyur, əzizim. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex – ağrısız hərəkət. Apteklərdən soruşun.
Oğlanlar ve kızlar, haberiniz var. Düyməci Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəlik jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməci oxuyun. Jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Hər birimiz gündəlik olaraq saytlara daxil olur, orada dünyada və ölkədə nələr baş verdiyini öyrənməyə çalışır. Əlbəttə ki, bu məlumatların içərisində yalan informasiyalar az olmur. Məhz buna görə də doğru məlumatları əldə etməyin yeganə yolu azmedia.az saytıdır. Qaynar xəbərlərin təhrif olunmadan və bütün sahələrə aid ən son xəbərlər azmedia.az saytından oxuya bilərsiniz. Bu səbəbdən bizim də seçimimiz azmedia.az saytıdır. Sayğı ilə verilişinin media təşkilatçısı azmedia.az saytı. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050-747-5757, 055-680-2492.
görsem seni, seyreledim seni uzaktan. Elimde çatmadı sarılan, sadece darhıran bayaktan. Yusuf Mustafayev kimlərə üzünü tutdu? Necə deyirlər? Yəni, yaşı uyğun olsa yaxşı olar, mən də onu qəbul edirəm. Əsas meydanda hər şey görünür. Mən onlara təşəkkür edirəm. Sənət yoxsa toy bazarı? Bu qədər də pul da verib toy aparırlar. Birinizin sənəti göstərmək lazımdır. Həqiqətən sənətləri yoxdur. Dillər sürəşər, şərcəm. Həkim məsləhəti. 80% bu xəstəliyin gizli getməsidir. Xəstə uşaqların dünyaya gəlməsi sonsuzluq problemi. Bunlardan uzaq ol. Sayqa ilə bu bazar saat 17-də. Sayqa ilə verilişini Artek Plasterlarının, Bompani Məişət Avadanlıqlarının, Andromed Klinikasının, Düyməci Jurnalının və Azmedia.az saytının sponsorluğu ilə izlədiyiz.